Ə bir az gözləyə təxminən 1-5-6 dəqiqə gözləyə hamı gəlsin. Mən hər kəsi salamlayıram. Ə demək, bu günkü mövzumuz yəqin ki, bilirsiniz, artıq elan olmuşdu. Uçuş səyahətinin yolları haqqında olacaq. Mən canlıya başlamazdan əvvəl bir şey xahiş etmək istəyirəm sizdən. Demək, hələ ki suallar verilməsin. Çox xahiş edirəm sualların verilməsin ələlik. Yarım saat təxminən mən bu ucuz səyahət haqqında söhbət eləyəcəm, danışacağam. Artıq ə, yarım saatdan sonra suallar verilə bilər. Yəni e, çünki bu həm e, video e, donur, həm də e, mən mövzu haqqında danışacam, o sualları onsuz da görməyəcəm orada. Ona görə məsləhət eliyərdim ki, məsələ qırdığım suallar elə ki verilməsin. E, yarım saatdan sonra artıq mövzu haqqında mən tam danışımı bitirəndən sonra suallarınızı alacam. Gəlin yəni, bir 2 dəqiqə də gözləyək, hər kəs qoşulsun. Bir də ikinci məsələni demək istirdim. Ə, mən istədim bütün vizalar haqqında da danışım. Səhzə viza o qədər vizalar haqqında, yəni e, mövzu qədər geniş bir mövzudur ki, e, mən baxıram ki, onu çatdıra bilməyəcəm vizalar haqqında bu gün danışmağı. Ona görə vizalar haqqında düşündüm gələn həftənin e, 6-cı günü, yəni 29 avqustda axşam saat 10-da bu haqqda post da paylaşacağam. Axşam saat 10-da e, vizalar haqqında danışacağam. İstəyirsiniz e, e, başlayaq? Nəbiliyinçi mövzumuz ucuz səyahətin yolları haqqındadır. Yəni necə e, eləməliyik ki, səyahətimiz maksimum ucuz başa gəlsin. Mən e, özüm öz təcrübəmə əsasən bu danışacağım şeylərin hamısı öz təcrübəmə əsasəndir. Yəni ki, e, özüm necə ucuz özü səyahət eləyirəm, avia biletləri necə alıram, e, vaxt harda gedib qalıram, necə qidalanıram, nə ne, hansı yerləri gəzirəm ki, mənə ucuz başa gəlir. E, birinci istəyirsiniz başlayaq? vizə məsələsindən ilk e, başda birinci planlaşdırmadan. Yəni uçu səyahət eləmək istəyirsinizsə birinci ən azı 3 ay əvvəldən, hətta ən azı 3 ay əvvəldən və ya 4 ay əvvəldən. 4 ay əvvəl olsa lap yaxşı olar, amma hətta 3 ay. Olmasa ən geci 2 ay əvvəldən planlaşdırmalısınız ki, hansı ölkəyə gedəcəksiniz, hansı şəhərə gedəcəksiniz. Bu niyə lazımdır? Çünki əgər hər şeyinizi 2 ay əvvəldən və ya 3 ay əvvəldən hazırlasaz, yəni istəyir aviyiletin alınmasıdır. İstəyir, məsəl üçün, təkcə gedirsiniz burdan, simvol olaraq bir şəhər deyək, təkcə Barselona gedirsiniz. Barselonaya gedəcəksiniz. Barselonadan keçmək istəyirsiniz Madridə, Madriddən məsəl üçün qonşu ölkə olan təkcə Portuqaliyaya keçmək istəyirsiniz. Orada Lissabona, Porto və Sintraya, yəni ki, müxtəlif şəhərlərə getmək istəyirsiniz. Bu getmə getmə ərafəsində TJR-nə çatacaq istəyir, bilet üzü. Sonra şəhərlər arası, təkcə gediz Barselona-dan Barcelona, Barselona-dan Madridə getmək istəyirsiniz. Nizigedeyəsiz, avtobusla gedəcəsiz, qatarla yoxsa təyyarə ilə? Bütün bunları əvvəlcədən planlaşdırırsaz. Yəni ki, biletlərinizi, biletləri biletlərinizi əvvəlcədən alsaz, tam ucuz başa gələcəksiz. Onun üçün planlaşdırma ən önəmli şeylərdən biridir. Birinci planlaşdırmadır. Yəni 1 ay qalıbmış, və ya 15 gün qalıb, 20 gün qalıb planlaşdırırsaz, planızla qurursaz, belə deyim, yəni 3 ay əvvəldiknə nisbətən hətta biraz da çox baha başa gələcək sizə nisəyətiniz. Yəni, Birincincisi üçün ən əsən önəmli əlamətlərdən biri planlaşdırmadır. Mən məsəl üçün illik planlarım artıq qurdu. Məsələn, gəlinlər hara gedəcəm? Bu il indi pandemiyə görə hər şey pozuldu. Amma mən illik artıq bilirəm ki, gələn il məsələn 15 və ya 16 və ya 18 və ya 20 ölkəyə gedəcəm və ay-bay 3 aydan əvvəl biletlərimi, hər şeyimi həll eləyirəm. Ona görə mənə ucuz başa gəldir. Çox adam mənə deyir ki, necə çatdırırsınız bu qədər gəzməyi maddi cəhətdən? Çünki maksimum ucuz səyahət edirəm. İndi digər məsellərə gəlib çıxacam. İkinci məsələ, əlbəttə ki, vizə məsələsidir. Vizə məsələsini dedim ki, gələn həftə, ayin inşallah 29-u vizə haqqında mən danışacağam. Yəni axşam saat onda baxdıq, də posta başlayacağam. Viz haqqında inşallah qalsın gələn həftə. Naşa da vizanın növləridir, Azərbaycanın hansı ölkələri vizasız getməyə olar. Sonra Şengen vizası haqqında, Amerika vizası haqqında, Avstraliyada, Böyük Britaniyada, ümumiyyətlə hansı ölkə haqqında istəsəsiz, vizalar haqqında. Yəni mən ümumiyyətlə təxminən yarım saat ayırdım, yarım saatə qədər danışacağam. Sonra artıq viza haqqında nəsə suallarınız olsa verə bilərsiniz. İkinci danışacağım şey, üçüncü daha doğrusu. Birinci planlaşdırmadır, ikinci viza məsələsidir. Ta ki vizanız da aldı, sonra siz bir ölkəyə gedirsiz. Üçüncü məsələ avibilet məsələsi. Yəni yani, hansı ölkəyə necə gedəcəksiniz. Avibilet məsələsində mən bir şey deyim. De Bu videomu ben YouTube'da paylaşacağım. Yani YouTube kanalımda paylaşacağım. Ve YouTube kanalımın altında bugün adların çekeceğim. Çünkü bu canlı ərfəsində mən adların yazılım, yazıla Yani görmürsünüz o yazıları. Adların çektiğim bütün saytların Ə bütün saytları YouTube kanalımda aşağıda qeyd eləyəcəm. Yəni avibilet üçün hansı saytlardan, ucuz avibilet almaq üçün hansı saytlardan istifadə etmək lazımdır. Orda getmis xarici ölkəyə, xarici şəhərə qonaqlamaq üçün harda qalmaq lazımdır. Ucuz başa gəlsiniz də həmin saytların adlarını verəcəm. Sonra biletləri hardan alınğolar? Yəni məsələn, taps getmisiniz Parisə, Louvre muzeyinə getmək istəyirsiniz, biletləri hardan alsaz daha ucuz başa gəlir? Yəni, Bunların bütün bu saytların adlarını YouTube kanalımda YouTube kanalının altında qeyd edəyəcəm və aydın yazacaq avibiletlər üçün falan saytlar, qonaqlamaq üçün falan ouais saytlar. Bunların hamısını yazacağam. Adlarını çəkəcəm indi, amma adlar həm YouTube-dakı videomun altında da qoyacağam. Yəni bu videonun altında qoyacağam. Həm YouTube-dan dinləyə də bilərsiniz, əgər çatmasazsınız, həmin saytlardan da istifadə edə bilərsiniz. İkinci danışaq. Demək, avibilet məsələsi mən özüm öz təcrübəmə əsasən deyim ki, mən avibiletləri Ee, Çin'e sahip? En çok istifadə edildiğim iki tane saytdır. Skyscanner.net saytı ve avs.ru saytı. Birinci sayt Skyscanner.net saytı e, harici saytı. Yani İngilizce de orada her şey demiyorlar. İkinci sayt e, avs.ru saytı Rusların saytıdır. Əgər mən qəbul etsəm ən çox istifadə etdiyim SkyScan Sky Analytics-də net saytıdır amma mən məsləhət görürəm ki, təkcə indi adi bir şey deyim, bu iki saytın ikisindən də istifadə edə biləsiniz. Mən məsləhətim odur ki, hər hansı bir yerə gedəndə təkcə 3 ay əvvəldən başlamaq təkcə deyirsiz ki, 3 aydan sonra mən gedəcəyəm Barselonaya. Üç əvvəldən artıq bu iki saytın ikisindən istifadə eləyərək istiqamətləri yazırsınız. Yazırsınız Bakı. Həmin saytlara gələndə orada sizə iki nə qabaqda çıxacaq ə, hardan hara? Yəni hardan gedirsiniz, hara gedirsiniz? Bakı Bakının yazırsınız, Bakıdan gedirsiniz. Gedəcəyiniz yerdə Barselona da tutaq ki, məsəl üçün. Və ya Parisdir, və ya nə bilim Amsterdamdır. O iki istiqamətin ikisini də yazdınız. Sonra tarixləri qeyd edirsiniz. Tutaq ki, ayın 9-u gedirsiniz, 16-sı qayədirsiz. Orta axtar düyməsini vuran da sizə ən ucuz biletləri göstərəcək. Çünki bu saytların ikisi də bütün hava yolu şirkətləri ilə işləyir. United, Low Cost şirkətləri olsun, aşağı büdcəli şirkətlər olsun, məsəl üçün Fly Dubai də bizim bu ta Duba havayolları, məsəl üçün, Pegasusdur, Fly Dubaidir, Vizeirdir, Ryanairdir. Bundan aşağı büdcəli hava yolu şirkətləridir. Bir də əsas hava yolu şirkətləridir. Məsəl üçün Türk Hava Yollarıdır, Qatar Hava Yollarıdır, Lufthansadır, Air Francedır, Etihaddır, Emiratesdir, Qatar Hava Yolları. Yəni bütün bu Airflotdur məsəl üçün bütün bu hava yolu şirkətlərindən işləyirlər. Bütün hava yolu şirkətlərinə işlədikləri üçün onlar sizə həmin yəni siz axtarışa vərəndə təxminən Bir 30 saniyə vaxt lazım olur ki, o ən ucuz biletləri tapsınlar həmin istiqamətə. Burdan yəni siz Bakıdan Barselonaya gedirsiniz. Bakıdan Barselonaya orada 3 dənə qrafə gələcək. İstəsəz indi bilmirəm, yəni Skyscanner.net və ya Aviasales.ru saytlarını açıb imdən baxa bilərsiniz və 3 ay əvvəlinin və ya din sabahı da göstərə bilərsiniz. Bir həftə sonranını da göstərə bilərsiniz ki, yəni istiqamətləri yazıb tarixləri yazsaz, vursaz axtarış düyməsini, sizə ən ucuz biletləri çıxardacaq. Orda 3 yer var daha doğrusu. 1-ci ən ucuzdur, 2-ci ən yaxşıdır, 3-cü də ən tezdir. Sizin əgər tez getmək istəyirsinizsə, biraz artıq pul ödəyəcəksiniz. Məsələn, çün belə deyim də, burdan tutaq ki, Barcelona gedirsiniz, İstanbul üzərindən gedəcəksizsə əgər, o biraz tez olacaq. Çünki tranzit vaxtı çox az olacaq. Amma 3-ü və ya 2-3 ölkə gəzsəsə, məsələn, burdan gedirsiniz Budapeştə, Budapeştən gedirsiniz İtaliyaya, İtaliyadan İtaliya gedirsiniz Barcelonaya. Bu səyin üçün ucuz başa gələcək, amma bir az çox vaxt aparmış olacaq. Və yaxud tranzitlərdə çox vaxt itirmiş olacaqsınız. Ona görə mən məsləhət görürəm ki, burada özünüzə uyğun olaraq. Əgər sizin üçün vaxt əhəmiyyətlidirsə, Orda o biraz fastest yazılır orda ingiliscə. Yəni ki ən hızlı, yəni vaxt ən tez yazılır orda. Ən tezi seçəsiz. Əgər vaxt o qədər önəmli deyilsə, deyirsiz ki mənim yetərlə qədər vaxtım var. Yəni bu yolda vaxt itirsəm problem deyil. Onda ən ucuz variantı seçə bilərsiniz orada. Bir də bir şey vurğulayım. Bax bu saytlar niyə ə, yaxşı saytlardır? Niyə bu saytlardan istifadə etməyimə davam məsləhətdir? Çünki bu saytlara girib baxsaz, məsələn bax buradan yazırsınız ki Bakıdan gedibsiniz Barcelonaya və çıxır ki, orada Türk Hava Yollarından bilet misal üçün 650 manatdır. Siz həmin vaxt, eyni vaxtda girin Türk Hava Yollarına, Türk Hava Yollarının rəsmi saytına. Orada da həmin istiqamətləri göstərin, il tarixləri göstərin. Görəcəksiniz ki, ordakı bilet, rəsmi saytda olan bilet bu saytlarda olan biletdən bahadır. Və vaxt ən çox, ən çoxu həmin qiymət ola bilər. 650 manat ola bilər. 630-51 manat heç vaxt olmayacaq ya az olacaq qiymətə ya 500 manat, 550 manat, ya 600 manat olacaq, ya da ən çoxu ordakı qiymətlə, yəni rəsmi saytda göstərilən qiymətlə eyni olacaq. Aşağı, yuxarı ona şansı heçdir yoxdur. Yəni ki, bu saytların yaxşısı, yaxşılığı ondadır ki, faydası ondadır ki, bu saytlarda sizə ən ucuz bileti, eyni hava yolundan alırsınız. Yəni biletiniz Türk Hava Yollarından olacaq, amma bu saytdan almış olacaqsınızsa, ucuz almış olacaqsınız. Amma Türk Hava Yollarının rəsmi saytından Və alternativ bir tur agentliyi gedib alsaz, bahalımış olacaqsınız. Ona görə bu saytların ə, faydası ondadır ki, ən ucuz biletləri sizin üçün tapır verir. Ə, saytlar haqqında, yəni avibilet haqqında bu qədər. İkinci, üçüncü danışmaq istədiyim mövzu. Amma, ikinci, üçüncü danışmaq istədiyim mövzu harda qonaqlamaq məsələsidir. Dediğim gibi aviabiletlerin bütün saytları bu dediğim saytlar skyscanner.net ve aviasers.ru Saytların adlarını YouTube kanalımda bu videomu yerleştireceğim. Bu hal bu videomu yerleştireceğim YouTube kanalımda. Orada altta yazılacak. Yani onun için rahat olmayın. Ben burada görüyorum yazırsınız ki saytların adları hansı oldu. Ya yani saytların adlarını bütün burada adlarını çektim. Saytların hamısının adı adlarını yazacağım. YouTube kanalımda yazacağım altta. Ona göre oradan götürebilirsin. Yani onun rahat olmayın. dördcü danışmaq istədiyim mövzunu qonaqlamamıyorsunuz. Yəni getmisiniz tutaq ki, Barselona'ya gedirsiniz. nə? E... Adımay. E... Gedirsiniz tutaq ki, gedmisiniz Barselona'ya, eee, parda qalacaqsınız. Mən ümumiyyətlə nəsilər görürəm ki, həmişə ümumi bunu deyəcəm. Ümumi deyəcəm, inkişaf etmiş ölkələrdə, bunu bütün seminarlarımda da deyirəm. İnkişaf etmiş ölkələrə gedirsinizsə Bu hansı ölkələrdə? Avropa ölkələrində, Amerikada, Kanadada, Avstraliyada, Yaponiyada, Koreyada, Singapurdu, digər ki, Malayziyadır. Yəni inkişaf etmiş ölkələrə gedirsinizsə, mən nəslər görərdim ki, hostellərdə qalasınız. Əgər ya tək gedirsiniz və ya dostlarınızla gedirsinizsə, ailəvi gedirsinizsə bu hostel o qədər də uyğun deyil ailəvi, bilədim də bizim bizə uyğun deyil də Azərbaycanlılar istə. Mən görmüşəm ailəvi gedib xarici ölkələrdə hosteldə qalanlar amma Azərbaycanlı nə isə onu seçmir. Ona görə Yəni dostlarınızla gedirsiniz də, tək gedirsinizsə, ə, yəni mən məsləhət görərdim ki, hostellərdə qalasınız. Bunu niyə həmişə bunu deyirəm ki, hostellərdə qalasınız? Çünki bir, siz əgər gəzəcəksinizsə, mən səhər çıxıb axşam gəlirsizdə, mən şəxsən mən öz təcrübəmə əsasən onu deyim ki, mən səhər çıxıb axşam gəlirəm. Yəni səhər çıxıram, bütün şəhəri gəzirəm, artıq haralara getməliyəm, səhvəz planlaşdırmışam ki, tutaq ki, Barselonada 3 gün qalacam. Çünki Barselona 3 günlük şəhərdir. Yəni 3 gün burdadakı bütün o görməli yerləri görüb qıtara bilərəm. Ona görə əlavə vaxt ayırıb orada qalım. Əlavə günə orada əlavə gün ayırıb orada qalmağa və ya artıq xərc çəkməyə ehtiyac yoxdur. Təxminən 3 gün qalacam və səhər səhərdən çıxıbsa səhər 8-dən 9-dan çıxacam və axşam saat 10-da, 11-də, 12-də qayıdacam. O, yəni çünki bu oteldə və ya hosteldə təqdir ən gözəl otellərin birində Hilton-da qalacaqsınız gedib Belə qədər normal bir hosteldə qalacaqsınız. Eləcəyisə şey eyni şeydir. Səhər çıxacaqsınız, axşam gələcəksiniz. O, o, o oteldə qalmayacaqsınız. Yəni o lüksü də yaşamayacaqsınız. Toshkentdə qalırsınız, məsəl üçün Geremdton. Yəni hər hansı bir 5 ulduzlu, 4 ulduzlu oteldə də qala bilərsiniz. Yəni o oteldə qalmayacaqsınız. Oran artıq pul xərcləməyə dəyməz. Ona görə məsləhət görürəm ki, inkişaf etmiş ölkələrə, ancaq inkişaf etmiş ölkələrə gedəndə hostellərdə qalasınız. Çünki hostellərin qiyməti münasib olur. Hostelər təhlükəsiz olur, təmiz olur, səliqəli olur. Bu hostelləri də hardan ta, ə, tapa bilərsən? Ondan, ondan o saatların da adlarını verəcəm sizə. O ki qaldı otel məhsusuna, otelləri isə inkişaf etməkdə olan ölkələr və ya inkişaf etməmiş ölkələr. Tutaq ki, Afrika ölkələridir, Cənub-Amerika ölkələridir. Cənub-Şərqi Asiya ölkələridir. Hindistan da, Sri Lanka da, Filippin, İndoneziya adı, tutaq ki, Argentina da. Braziliya, Dçili, Perudu, nə bilim, Afrika qitəsi, Kenya, Nairobi, e, Nairobi, yəni Kenyadır təkcə e, və ya nə bilim, e, Cənubi Afrika Respublikasıdır. Bu ölkələrə gedirsinizsə, əgər bu ölkələrə, bu ölkələrdə oteldə qalmaq məsləhətdir. Niyə oteldə qalmaq məsləhətdir? Onu da deyim. E, bu ölkələrdə iqtisadi vəziyyət o qədər yuxarı deyil. O dilək buru öçələdə olan hostellərin vəziyyəti həddindən artıq pisdir. Mən məsələn bunu çox tez-tez deyirəm. Mən bir də Hindistanda Mumbai şəhərində, yəni bizdə Bombay deyirlər. Orda hosteldə hostel tutmuşdum. 7 evroya, günü 7 7 dollara. Yəni hosteldə, yəni uzanırdın, yatırdın yanından qırısalar keçirdi, yəni səs-kənar keçirdi. Çox təmiz, çox belə natəmiz, çox səliqəsiz, həm də ə, yəni sənim ə, əşyaları bu oğurlayırlar, oğuramazdır. Buna da heç kim zəmanət vermir. Çünki orada çox bax yazılır ki, əşyaların itməsinə görə biz, eee, məsuliyyət daşımırıq. Ondan başa düşürsünüz. Artıq bura burada o qədər əşyalar oğurlanıb ki, yəni bu yazını yazmağa ehtiyac duyublar artıq. Yəni özləri, yəni hosteldə sizin özünüz öz məsələt daşımır ki, əşyalarınız orada oğursa, oğurlasa, onlar yəni onun belə deyim, haqqını ödəsin sizə. Ona görə mən məsələni görürəm ki, İnkişaf etməkdə olan ölkələrdə inkişaf etmə, et, etməmiş ölkələrə gedəndə çəsi böylər gedəndə otellərdə qalasız. İkinci səbəbdə, birinci səbəb tərlükəlidir, natəmizdir, səliqəli deyil. İkinci e, ikinci səbəbsə otellərin qiymətinin aşağı olmasıdır. Yəni hər hansı bir Avropa ölkəsində 20 yevroyu qalacağınız bir hosteldə və 15 yevroyu qalacağınız hosteldə hosteli səhvən hər hansı bir inkişaf etməkdə olan və ya inkişaf etməmiş ölkədə çox gözəl buteldə qala bilərsiniz. Yəni 15 evroya Hindistan olsun, Sri Lanka olsun, Filippin olsun, İndoneziya olsun, çox gözəl bir hoteldə qala bilərsiniz. Yəni normal buteldə də çox da belə lüks demirəm, normal bir hoteldə qala bilərsiniz. Amma Avropa ölkəsinə gedəndə isə, orada e, normal bir Avropa ölkəsini tutaq ki, İspaniyadır, Portuqaliyadır, Fransadır, elə bunlar çox baha deyil. Norveç, Finlandiya ümumiyyətlə bahadır. İsveç ümumiyyətlə bahadır. Hollandiya bahadır, Danimarka bahadır. Bu ölkələrdə ümumiyyətlə otellərin qiyməti 80-90 yevrodan başlayır normal otellərin, yəni çox da lüks olan otel demirəm mən. Ona görə, yəni siz 80-90 yevrola 4-5 gün elə həmin ölkədə osteldə, osteldə qala bilərsiniz. Ona görə mən nəslər görürəm ki, Avropa ölkələrində, ümumiyyətlə inkişaf etmiş ölkələri, Amerikada, Kanadada bir hatlarını saydım, İngiltərədir, Böy Britaniya ölkələri, ümumiyyətlə Avstraliyadır, Yaponiya, Koreya bu ölkələrə gedəndə hostellərdən alın. Diyim kimi həm təhlükəsizdir, həm sərgəlilidir, həm də ucuzdur. Hostellər və hostellə, otellər və hostelləri, əgər yenə ailəlisinizsə, ailəli ala dedim, ailənin ailə, gedirsizsə Ya, əlbəttəcə otellərdə qalacaqsınız. Otelləri və hostelləri xırdam tutmaq olar. Ona o vaxta deyirəm. Mənim istifadə etdiyim öt təcrübə məsəsin 3 dənə saytdır əsas. Biri trivago.com, bunların da bu saytların da adını yazacağam. Bir trivago.com, biri booking.com, biri, booking biri Expedia.comdur. Ən çox, əsli, axır vaxtlar ən çox istifadə etdiyim booking.com saytıdır. Yəni, niyə Bincə, bu üç gündə bu üç saytın üçündən də istifadə edə bilərsiz? Bugu.com daha mənə yaxın gəlir, niyə? Çünki, yəni demək olar, ə, ə, istifadə etdikləri metodlar eyni metodlardır. Yəni ki, fərqli bir şey yoxdur saytlarda. Mən sadəcə mən Buguna çox istifadə edirəm. Demək, bugu.com saytını açırsınız. Və vaxt bir adanın çətim digər saytlarda da, yəni Ordagina Jerezan şəhərinin adını yazırsınız, bax Barcelona yazırsınız və ya Paris yazırsınız və ya nə bilim e, Mumbai yazırsınız və ya Qahirə yazırsınız. Hara gedirsinizsə. Yazdınız orda adı, tarixləri qeyd edirsiniz. E, Axtar düyməsinə basırsınız. Sizə otellər, hostellər gələcək. Bütün otellər, hostellərin qiyməti qarışıq gələcək. Sol tərəfdə, sol tərəfdə əgər hosteldə istəyirsizsə, istə, təkcə Barselona gedirsinizsə və hosteldə qalmağa üstünlük verirsinizsə, bəyaxı da dediyim kimi, çünki İspaniya incəf etmiş ölkə sayılır. Yəni İsmail Barselona orada qalacaq, hostellərin də vəziyyəti əladır. Yəni belə deyim də həm ə, maddi cəhətdən yaxşıdır, həm də dediyim kimi bəyax təmizdir və təhlükəsizdir. Orda sol tərəfdə hostels deyilən bir yer yazılır. Otellər, hostellər, filtr istifadəsi var. Orda hosteli hostel səhifəsinin hostel quş qorus bir dənə sizə ancaq hostelləri göstərəcək. Yuxarısa vəsə bir dənə də filtr var. Orda ucuzdan aşağı ucuzdan bahaya doğru. Belə bir şey yazılıb ucuzdan bahaya doğru. Ən çox məsələn ən bahalılar belə filtirlər gəlir. Siz seçin oradan ucuzdan bahaya doğru. O filtrdə oradan da quş işarəsi görürsüz. Yəni burada gəc göstəriləcək də ancaq hostellər və ucuzdan bahaya doğru bütün hostellərin siyahısı gələcək. Və orada şəkillər də olur, və çərzdi, çərzsində nələr olacaq, vəziyyətlər necədir. Hətta aşağı düşüb hər hansı bir hosteli seçəndə aşağı düşüb həmin hostel haqqında fikirləri də öyrənə bilərsiz ki, kimlər kimlər hansı fikirləri deyir bu ostellər haqqında. Ona görə bax bu həmin ostelləri seçəndən sonra bax orada bütün siyahılar gəlir, qiymətləri də yazılır orada, günlük qiymətləri necədir və ya 5 gün, 6 gün gedirsə, 6 gün nə, nə qədər pul xərcləməlisən bu ostellərə bütün qiymətlər də yazılıb orada. Giriş şəkillərinə də baxa bilirsiz. Hər hansı birini seçirsiniz və qabağa gedib ya ödəniş edirsiniz, bəzilər də ödənişdə olur, bəziləri deyir ki, ödəməyə ehtiyac indi yoxdur, gələndə hostelə gəlib çatanda orada ödəyirsiz. Yəni bu sizin istəyə qalır. Baxırsınız hansı hostel ölkək erkən ödəniş istəyir, yəni öncədən ödəniş istəyir, onu yəni kredit kartın ödəyirsiz. Və ya bəziləri var ki, filtrlə istəyisi var ki orda mən istəyirəm ki elə hostellər çıxsınlar ki orda filtrdə quş yerəsini qoya bilərsiniz. Elə hostellər və yaxud elə otellər çıxsın ki onlar məndən öncədən ödəniş tələbasın. Onda burada da quş yerəsi var. Ancaq steel otelləri və elo hostelləri çıxartacaq ki bundan istə öncədən ödəniş istəməyəcəklər və gedib oteldə və yaxud hosteldə ödəməli olacaqsınız. Yəni bu variant da var tutaq ki, yəni bunu seçdirs və ödəmanızı elədirs və ya hələ orada yazılıbsa ki, oteldəmi ödəyəcəksiniz və ya hosteldə demənsiz, gedib orada ödəyirsiniz. Hostellərin çoxunda ödəmə yerində olur. Yəni çox ər, öncədən kartınızdan pul çəkilmir. Yəni öcədən öncədən ödəməni tələb eləmirlər. Yerində ödəmə olur. Və bu ödəmanı da elədiniz. Artıq hosteli və ya oteli biz tutdunuz. 5-ci ən əsas, ən önəmli məsələlərdən biri nəqliyyat məsələsidir. Yəni Dost, getmək siz burdan Barcelona şəhərinə və ya bütünəsə başqa bir şəhərə nəqliyyat vasitəsi olaraq nələri seçməlisiz? Ki, ucuz başa gəlsin. Yenə ən variantda, ən metodla deyəcəm sizə. İnkişaf etmiş ölkələrə gedirsinizsə, əgər mən məsləhət görərdim ki, ya metrolardan, ya avtobusdan, ya tramvaydan, ya qatardan istifadə edəcəsiniz. Niyə bunları deyirəm? Çünki inkişaf etmiş ölkələrdə biaq ah, dediyimiz kimi, yəni otel, hostel məsələsində dedim kimi, inkişaf etmiş ölkələrdə E, nəqliyyatı da nə qədər bahadır. Adi taksiləri dey, məsələn, Rentecarlarda bunlar çox bahadır. Ona görə məsləhət görürəm, məsələn, mən adi bir misal çəkim sizə. Mən e, İngiltərədə videomı paylaşmışam artıq YouTube kanalımda, orada da bunu qeyd eləmişəm. İngiltərədə oldum, Braziliyaya da getməzdən əvvəl İngiltərə getmişdim. Orda 5 5 günlük, 6 günlük kartı mən təxminən e, 50 funt sterlinq qaldım. Bu da deyilir 100 manat. Amma hesabladım ki mən getdiyim yerlərə, təxminən orada 20-yə yaxın yerlərə getmişdim də, yəni gəzmək üçün. Getdiyim yerlərdən mən taksi, taksinə istifadə etmiş olsaydım, ən azı 750 funt sterlinq xərcləməli olardım. 750 funt sterlinqi təxminən eləyir 1550 manat. Təsəvvür edin 100 manat hara, 1550 manatlara, əgər taksilərdən istifadə eləsəydim, metrodan istifadə eləməsəydim. Yəni fərq o qədər çoxdur. Avropa ölkələrində də Amerikada da görmüşəm. Kanada da da Avstraliyada da Tokyo deməsən, Tokyo çox-çox bahalı şəhərdir. Çoxsu -çox bahalı şəhərdir. Həddindən artıq, yəni taksilər orada dəhşət bahadır. Yəni hətta taksi şirkətləri belə məsələn bizdən də Bolt-dan istifadə edirik və ya digərlərindən istifadə edirik. O şirkətlər belə ə, yəni o şirkətlərdən taksi sifariş etsəniz belə çox-çox bahaya başa gələcəksiniz. Ona görə məslər görürəm ki, inkişaf etmiş ölkələrə gedəndə daxili ismanın nəqliyyatdan istifadə edirsiniz. Avtobus ola bilər, metro ola bilər ə, və ya tramvay ola bilər. Bu metro kartlarını hardan ala bilərsiz və ya bu ümumi nəqliyyat kartlarını, ümiyyətlə deyim, hardan ala bilərsiniz? Nə nəqliyyat kartı deyirəm, çünki onların bəzilərində çoxunda ə, eyni kartda həm bizim kimi, yəni həm avtobusdan istifadə edə bilərsiniz, həm tramvaydə istifadə edə bilərsiniz, demək olar ki də istifadə edə bilərsiniz. Bu kartların çoxunu metro stansiyalarında satılır və ən əsası, mən bunu deyim, çox özünüzü yormayasınız. Siz ə, Avropa ölkələrində demək olar ki 90 99%-də elədir. Aeroportdan düşdünüz, yəni 47 Barcelona, nəyə Barcelona da, aeroportdan çıxdınız. Aeroportdan çıxanda məlumat mərkəzləri olur düzlülər məlumat mərkəzləri və yaxud kiosk kiçik e, belə deyim də kiosklar olur ki, orada müxtəlif şey, sim kart satanlar olur orada və yaxud o, məsəl üçün aeroportun özü isə bəzi e, şəhərin e, xəritələrini paylaşır. Və bu e, kiosklardan və yaxud məlumat mərkəzlərindən nəqliyyat kartı ala bilərsiz. Həmin kartın içərisinə hər şey daxil olacaq. Həm e, a, e, bu çoxunda belədir. Yəni Avropa ölkələrində və yaxud Amerikadadır e, məsəl üçün Yaponiyadadır. Və burda mənim çoxunda elədir ki, bir kartın çərçivəsində həm metrodan, həm avtobusdan, hətta tramvay varsa tramvaydan da istifadə edə bilirsiniz. Ona görə həmin kartları aeroporta gələndə aeroportdan alırsınız və yoxsa metrodan stansiyalardan alırsınız. Nəqliyyat vasitəsi olaraq da, da ismayə nəqliyyatdan istifadə edirsiniz. Əgər ucuz nəqliyyat səyahətinizin ucuq uzuq başa gəlməni istəyirsinizsə. Mən ə, bu ya, yaxın dünənlər bir post paylaşdım. Ə, Nyu Yorkda da məsəl üçün. Mən yazmış, yazmışdım, yazmışdım ki, Nyu Yorkda məsəl üçün mən Nyu Yorkda, Nyu Yorka gedəndə avias.ru saytından almışdım 720 manata gediş-gəliş bilet. Və ə, daxil Nyu Yorkda təxminən 6 gün qalmışdım, deyəsən 6 gün olmalı idi. 6 gün qalmışdım və 384, 385 manat pul xərcləmişdim. Bunu necə eləmişdim? Hosteldə qalmışdım orada. Hosteldə qalmışdım və nəqliyyat olaraq da metrodan istifadə edirdim, Nyu York metrosundan. İndi qid qidalanma məsələsinə də gələcəm. Yəni sözüm ona gətirirəm ki, ucuz səyahət eləmək olar. Sadəcə bu var, bu üsullardan istifadə eləyərək. Ucuz av bilet alaraq, ucuz ıı, yerdə qalaraq, hosteldə və ya oteldə qalaraq və ucuz nəqliyyat vasitələrinə istifadə eləyərək. <coughs> bu qalmaq məsələsinə iki dənə şey də deyim, yaddan çıxmamış, onları da deyim. <coughs> i̇ki dənə sayt adı çəkəsəm sizə, bir airbnb.com saytı. airbnb.com saytı nədir? Əgər burdan dostlarınızla getmək istəyirsinizsə, vaxt ailəvi getmək istəyirsinizsə, hər hansı bir evdə qalmaq istəyirsinizsə, yəni ismindən otel dəstəmin, hostel dəstəmin. Bir evdə qalmaq istəyirsinizsə, həmin airbnb.com saytına girib, orada evlərdir. Yəni hər hansı həmin şəhərdə yaşayan şəxslərdir, onlar öz evlərini və yaxud da mərbəb evləri var, onu kirayəyə çir verirlər. Turistlərə verirlər kirayəyə və bu bundan da istifadə edə bilərsiniz. Məsələn, orada evlər var ki, bu biz siz kimlərə sərf eləyir? Qısı iki tip bir qrupla gedən insanlar üçün. Məsələn, 5 nəfərlik və ya 6 nəfərlik bir qrupsuz getmək istəyirsiniz Barselona-ya. Airbnb saytına açıq baxırsınız ki, orada 30 evroya ev var. 5 nəfər sizə bu günə hər ay 6 evroya düşür. Bu da sərfəli variantdır. Airbnb.com saytı. Bunu da mən inşallah bu videonu paylaşanda YouTube, YouTube-da, YouTube-da altdə qeyd edəcəm. İkinci bir sad sayt coachsurfing.net.com saytı. Coachsurfing. Bu nə deməkdir? Bu bu da bu saytda necə istifadə edə bilərsiz? Bu saytda qeydiyyatdan keçirsiniz və gedəcəyiniz yerlərdə orada yerli əhali, yerli əhali, məsələn, orada profillər var orada. Onlar yazırlar ki, onlar sizə qonaq kimi qəbul edirlər. Bu tam pulsuz olur. Məsələn, gedirsiniz təkcə Barslonaya, Barslonə yazırsınız orada. Barslonada qalan bütün adamların siyahısı çıxır. Şəkillər də çıxır, özləri haqqında yazırlar orada, qısa-qısa məlumat verirlər. Onlara yazırsınız ki, məsələn, Barcelona'da hənası bir adamdır. Yazırsınız ki, mən filan vaxtda dostumla gələcəyəm. Siz digərdim sizdə qonaqlayım. Yəni sizdə qalım. Onlar da onu oriy, onunca yerləşdiriblər ki, ora ə, turistlər gələndə onunca maraqlıdır sadəcə ki, yəni turistlər gəlsin, qalsın onunla bərabər. Yəni bir-birinə mənim nə bilm indi ə, yəni bu a, şey ə, a, yəni şey məsələsi olsun da bir-birinə öz ölkələri haqqında danışsınlar, öz ə mədəniyyət haqqında danışdınlar, mətbəxlər haqqında danışdınlar. Yəni onlar üçün maraqlıdır ki, turistlər bura gəlsin, onlara gəlsin və turistlər orada qalsınlar. Bu tam pulsuz olur. Yəni belə deyim, ə, heç bir maddi maraq gütmür bu sayt, yəni bu mənada. Yəni ordakı adamlar. Ona görə yəni burdan gedəndə ora bu saytdan da istifadə edə bilərsiz. coachsurfing.net.com .co -co saytı. Sahəti. Bu saytın da adını YouTube videomda yazacağam. Nə məy, qalma nəsfəsinə haqqında hər kəsə danışdım o nəqliyyat haqqında hər şey danışdım. Və bir də ona da deyim ki, inkişaf etməmiş ölkələrdə, və ya inkişaf etməkdə olan ölkələrdə isə ictimai nəqliyyatdan çox təsdiq eləməyən nümunələr görməzdim. Mən məsələn Hindistanda olmuşdum, çox bərbad. Düzdür, Mumbai şəhərində gözəl metrosu var idi, amma Delhi şəhərində məsələn çox bərbad vəziyyətdə idi. Və ya Filipin olsun, və ya istərsən hə hansı belə hansı belə Afrikalı ölkəsi olsun, yəni kasıb ölkələrdə belə deyim. Bu ölkələrdə taksinin qiyməti çox ucuz olduğu üçün Orda taksi qiyməti, taksiya, taksidən istifadə etməyə məsləhət. Taksidən və yaxud rentekar götürə bilirsiz də, yəni ə, maşın kiralayacağıq götürmək istəyirsizsə onu da eləyə bilərsiniz. Buna görə inkişaf etmiş ölkələrdə mən məsləhət görürəm ki, hostellərdə qalasınız və ictimai nəqliyyətdən istifadə eləyəsiniz. İnkişaf etməmiş ölkələrdə və yaxud inkişaf etməkdə olan ölkələrdə isə məsləhət görürəm ki, 2 ulduzlu, 3 ulduzlu otellərdə qalasınız və nəqliyyat vasitəsi olaraq da maşınlardan, e, taksilərdən istifadə edəyəsiz. Və ya həm Uber kimi, bizdə bilməndə Bolt kimi, bu kimi vasitələrdən istifadə edəyəsiz. Dördüncü əsas mövzulardan biri yem, yemək məsələsi. Yəni qidalanma məsələsi. Hər bir ölkənin özünün milli mətbəxi olur da. Yəni bidan İtaliyaya gedib siz məsəl üçün həm istəyirsiniz İtaliyaya gedin, İtaliya pizzasını yiyin və ya İtaliya spagetisini yiyin. Yəni eləcə də, yə də bütün ölkələrin hamısının milli mətbəxləri olur, məşhur yeməkləri olur. Mən məsləhət görürəm ki, əgər çox bətcəzlik eləmək istəmirsinizsə, yəni çox istəyirsənsə ki, səyahətiniz ucuza başa gəlsin, çox bahalı yerlərdə yemək yeməyin. Yəni bahalı restoranlarda yemək yeməyin. Bir dəfə, iki dəfə gedin spagetti yeyə bilərsiz normal restoranlarda da. Yəni ki, mən Romadan isəçin və Milan'da, Florensiya'da mən ye, spagetti ilə yedəyimişəm ki, yəni çox lüks restoranlarda da eyni spagettini verirlər. Hətta mən sizə bir söz deyim, mən bir dəfə lüks restoranda spagetti yimişəm, amma normal yediyim spagetti Roma'da, Roma şəhərindən e, söhbət gedir, yəni İtaliyadan normal restoranlarda yediyim spagettinin dadı da ondan daha yaxşı olub. Ona görə Məsləhət görürəm ki, gedəndə hər hansı bir şəhərə həmin yerin milli yeməyinə gedib normal bir restoranda yeyin. Amma digər günlərdə isə çaxın bizim keçmiş indi yoxdur deyəsən, bizim çuda peçka kimi beləkində kandidetski dükanlar olur. Bə, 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 mağazalar olur da belə deyək. Orda bütün hər şeyi verirlər. Hətta mən İngiltərə videomda, London videomda YouTube-da baxırsınız görəcəksiniz ki, orada mən paylaşmışam ki, ə, hətta o da indi adı adı yaddan çıxıb pet pet mencer olmalı idisən bütün metroların yanında və bu cür qısa e, belə deyim e, çox ucuz qiymətə satılan e, ya kiçik butur butur brodlardır, hətta suplar belə satılır orada. Yəni bunlardan alsaz, yəni e, çuda peskat kimi də, yəni bizdə bizdə çeşmidə olan indi bildiyinə görə yoxdur artıq. Bu tip e, kiçik mağazalar, kiçik e, döner demeyim, döner xana kimi bir şey demeyim. Türklərdə də o ə, belə deyim də mağazalar və ya dükanlarda olur. Bütün ölkələrin hamısında olur. Avropa ölkələrinin demə olar 99%-nda metroların kənarında bu kiçik yerlər olur. Və kiçik kiosk şəklində olur və ya böyük mağaza şəklində olur. Və məsəl belə dedim ki bu yerlərdən qida alanasız. Yəni çoxdu bahalı çıxmaması üçün və yaxud ə, mərkəz hissələrdə yox, biraz kənar hissələrdəki olan restoranlardan istifadə edəyəsiniz ki, uza başa gəlsiniz. Çünki mərkəzi hissələrdə olan restoranların hamısı baho olur. Necə ki bizə Taxtarlıq oğ kitəsi. Orda olan restoranların qiyməti ilə kənardakı restoranların qiymətini fərqləndirə bilirsiz əhəldə. Ona görə mərkəzi turistik çox olan yerlərdə restoranlardan çox istifadə eləməyin. Əgər qidalanmaya çox pul xərcləmək istəmirsinizsə. Bir də əsas, yəni qidalanma haqqında bu qədər danışdım. Bir də bir şey deyim, avibilet məsələsinin haqqında. Əgər Avropaya gedirsinizsə, Avropanın hər hansı bir ölkəsinə gedirsinizsə, mən məsləhət görərdim ki, Qutaistən istifadə edirik. Ya Qutaistən və ya Tiblisdən gedəsiz. Əgər sizin üçün günün önəmi yoxdursa, yəni ki, bir gün və ya artıq 2 gün itiris demək olar itirəcəksiniz də burdan Tiblisə gedəcəksiniz və ya Qataranla da gedirsiniz Tiblisə, Tiblisdən Qutaistə gedirsiniz. Bu sizin bir gün yarım vaxtınızı uzalacaq və ya əgər ə imkanınız varsa burdan gedirsiniz Qırmızı Körpiyə, oradan özünüz hər hansı bir maşın tutursuz gedirsiniz Qutaisiyə. Qutaisiy mənim üçün Avropaya açılan ucuz pəncərədir. Mən məsələn bir adı bir şey deyim, fevral ayında may ayı üçün Qutaisiyindən Vizeldən bilet almışdım. Çünki orada Vizel bir də Ryanair şirkətidir deyəsən axırıncı vaxtlarda ora gəlib Vizel şirkətindən şirkəti ilə aldığım bilet 43 manata idi. Yəni 43 manatdan burdan Afinaya gedə bilərdiniz. Budadan gedirdim, amma bu da Peştem, Macaristan paytaxtından, oradan da Afinə şəhərinə. Yəni ki, 43 manat demək olar heç nədir. Avropa ölkəsinə gedirsən. Amma Azərbaycandan həmin ə, qiymət təxminən 400 neçə manat idi Afinəyə getmək üçün. Yəni gör aralığında nə qədəf? Deməli 10 dəfə fərq var. Ona görə məsləhət görürəm ki, əgər Avropa hər hansı bir Avropa ölkəsinə gedəcəksinizsə, Quta istəndən istifadə eləyəsiniz. Visera və yol şirkətindən və yaxud Ryanair hava yol şirkətindən. Yəni mən dediyim bu saytlar demişdim. Həmin saytlarda bu adları vursaz, məsələn, vursanız Qutaısdan gedirsiniz Barcelonaya və yaxud Qutaısdan gedirsiniz Parisə, Qutaısdan gedirsiniz Amsterdamə, oradan bütün o biletlər çıxacaq. Yəni istiqamətləri özünüz seçə bilərsiniz orda. Deməli, mən danışmaq istədiyim şeylər bu qədərdir. Əgər hər hansı bir sualınız varsa amma çox xəyirələrəm bu mövzuda suallar olsun da digər məsələn Maldivlərə bir həftə neçədir bu, bu tip suallar olmasın tam ə, ucuz səyahət haqqında suallarınız varsa verin mən cavablandırım Pul olmayanlara aitti. Bu da İsrafil Bey yazdı. Pulu olmayanlar yani ki az büdcəyle seyahat eləmək eləmə istəyənlərə aiddir elbəttə ki. Yani kifayət verdiyim də adam pul yığıb 1500 manata siz e, herhangi hər hansı bir ölkəyə gedib lüks yerdə qalıb 2-3 gündə qala 1500 manata 3-4 ölkəyə de gəzə Ucuz vasitələrdən istifadə edəsiniz. Məhdudə ən ucuz məbləğ, vallahi, o birəs belə, belə spesifik sualdır. İstəyirsiniz, birbaşa yazarsınız. Nur, Nur Səməd, dinçə. Mən bilmirəm siz necə nə fərq edirsiniz. Sonra keçəcəyiniz qalmaq istəyirsiniz, necə bir otel istəyirsiniz, dənizin tərəfində otel istəyirsiniz, sahildə istəyirsiniz otel. Onun üçün bu spesifik sual olduğu üçün birbaşa yazarsınız, mən sizə cavablandıraram. Buyurun, buyurun Səvil xanım. Qutay istən çox ucuzdur. Bəli, Fallow yazıb Qutaisi-nə Qutaisi ucuzu da Avropa istiqamətinə gedir sağa. Çünki Qutaisi-nin, e, yəni Macaristanın bir yer hava yolu şirkəti var. O şirkət vasitəsilə uçursunuz və çox-çox ucuz utursunuz. Yəni mən dediyim kimi, fevralda aldığım e, Yunanıstandan aldığım bilet 43 manat almışdım Afinaya. Qutaisi haradır? Qutaisi e, Gürcüstanın şəhəridir. Cənnəthan, Cənnət Cənnətdan yazıb Qutaisi e, Gürcüstanın şəhəridir. Vizası olan ülkelerden önce gidebiliriz Amerika'ya. Vize hakkında canan hafta danışacağım. Seyidzade yazıp Sadık Sadık Bey 29 ıı, Ağustos'ta akşam saat 10'da vize hakkında danışacağım. Yani isterseniz vize hakkında yani bütün vizalar hakkında sohbet edeceğim. Orada yani ben bile viza Vizalar hakkında danışacağım. Sualınız olsa verersiniz yine. Bəli, xam o da olar, əlbəttə. Yəni o seçilmə qalıbsa, sadəcə çox adam istəyir ki, az müvəqqət çox yerə gətsin. Ona görə, yəni o, yəni üzvlər fərqlidir. 1000 manat Maldivə gedə bilmərsiz, yox. 1000 manat Maldivə yəni bilet qiyməti malidir. Burda çox uzaq olduğu üçün, yəni 1000 manata malikdir. Çox çətindir. Yəni 1000 manat çox azdır. Ya gör orada partlarda qalası, çöldə qalası. Yəni 1000 manat ancaq biletə biletə çatdırmaz, çatmayacaq 1000 manat elib gəlmək. Hostellərdə 10-12 nəfərlə adamlarla qalmaq, mil mil mehdi, mil mehdi deyə. Hosteldə Bələdiyyədə baxın hansı hostellərdir. Hostel var ki, 4 nəfər də qalırsınız. Hostel var 8 nəfərdə qalırsınız. 6 nəfərdə olur, 10 nəfərdə olur, 12 nəfərdə olur. Siz biraz 4 nəfərliyi seçin. Yəni məcbur deyil, on, onun 12-nə olanı seçəsiz. Yəni o da baxır necə hosteldir. Çox geniş hostellər var ki, məsələn çox da rahat olur. Amma çox kiçik otağa 10 dənə çarpanı yerəşdirib, bir, yəni yerəşdirən hostellər də var. Onlar əlbəttə çinaradı olacaq. Amma yenə dediyim kimi bu cür ıı, belə deyim, hostellərin çoxunda otaqlardan və o da qi qi qiymət də ona görə də dəyişir. 4 nəfər 4 çarpaylı otaq olur, 6 çarpaylı otaq olur. Bunların qiymətləri bir-birindən fərqlənir. 4 çarpaylı otaq biraz daha bahadır nəinki 6-dır. 6, -6 çarpaylı və ya 10-12 çarpaylı. Yəni bu sizin istəyinizə bağlıdır. Da. Necə istəsənsiz seçə bilərsiniz orda. Yo yormadı, koşdu. Kutaisi Gürcistan şəhəridir. Gürcistanın bir şəhəridir. Burdan gedirsiniz Gürcistan'a, yəni Gürcistanın Kutaisi şəhərinə. Ordan uçursuz hər hansı qravurob ölkəsinə. 3 günlük tatil üçün ola 3 günlük tatil üçün o, üç o qədər yerə gedə bilərsiz ki, yəni Jannetvan yazıp 3 günlük tatil üçün yəni, çox yer var. Yəni Avropa ölkəsi istəyirsiniz, yoxsa Asiya, yoxsa Afrika, yoxsa Yaxın Şərq, Ərəb ölkələri, yoxsa Cənub Şərqi Asiya ölkələri. Yəni yer çoxdır təndən sonra. Çox. Bir az belə çox belə ə, spesifik sualda, yəni, yəni valyuta, yəni əgər Avropa gedirsinizsə, eee, evrodan istifadə etmək məsləhətdir. Amerika, Kanada gedirsə, onların spesifik öz, yəni özünün ə, dolları var, Kanada dolları var, Amerika dolları var. Yəni öz ə, belə deyim ki, milli valyutalarından istifadə elə. Burdan gedirsinizsə, əgər səhvə başa düşdüm mən deyəsən, səf anladım sizi. Yəni burdan gedirsinizsə, mən məsləhət görərdim ki, Avropa gedirsə evro parın digər ölkələrə gedirsinizsə Amerika Birləşmiş Ştatları dolları, yəni dollar aparmaq daha məsləhətdir ki, orada dəyişəndə problem olmasın. Yəni kartdan istifadə edirsinizsə, eee, Visa kartdan, e, Visa var, bir də Mastercard var. Visa kartdan daha az pul xərcləyəcəksiniz Mastercarddan, yəni xaricdə. Yəni Mastercard biraz, elə deyim də, ziyan salacaq sizə. Əgər kartdan istifadə etmək istəyirsinizsə. Amma digər Avropa ölkələrindən başqa Avropa evro aparmaq məsləhətdir. eee nevrutrayç po parmak maslaya. Tamə qəncə bütün ölkələrə dollar parmak məsləhət etdi ki, orada dəyişə biləsiniz. Buyurun, tərifimə xam sağ olun. Mən dediyim evler, yəni hostel deyir sizdə. Mən e, Moskvada oteldə qalmışam. Kənar bir yerde otelde kalmışım da. Bir şey de deyim, əgər e, her hər hansı bir xarici ölkəyə gedirsinizsə, hostel veya ya otel tutacaqsınızsa, booking.com saytında bak, orada böyle belə bir şey de var. Orada e, e, diyeyim, hostelin adı yazılır və otelin adı yazılır. Orada qeyd olunur ki, hansı metroya yakındı. Ayır metro varsa ona yaxın, onu qeyd eləyir. Yəni 200 metrlikdə metro var. Və ya 300 metrlikdə metro var. Və ya 50 metrlikdə metro var. Mən məsləhət görərəm ki, elə otelləri, elə ostelləri seçəsiz ki, sizin rahat olsun. Yəni tükdüz bir də taksi axtarmayasınız. Metro kartınız var artıq, metrodan stansiya edib rahat gəzə bilərsiniz. Rusiyada mən oteldə qalmışam, hosteldə qalmamışam ə, yəni mən 2 dəfə getmişəm Rusiyaya. Çox getmişəm, sadəcə uzun, çox uzun qalmamışam. Yəni Rusiya çox sevdiyim bir yer deyil. Moskva əsasən sevdiyim bir yer olmadığı üçün, onun üçün yəni çox getmirəm ora amma mən oteldə qalmışam. 4 ulduzlu bir oteldə qalmışam. Çox da normal olub, yəni çox da bahadır, bahadır deyil. Yəni Rusiya o qədər Moskva belə deyim, çox böyük bir şəhərdir. Çox mərkəzi tərəflərdə qalmayacaqsınızsa, kənar tərəfdə qalacaqsınızsa, otellər çox da bahalı deyil, yəni. Mən bizim travel şirkətimiz də var, səyahət etmək həm də hobbidir. İkisi də ikisi bir aradadır imlanı. Afinə gözəl şəhərdir, dermatoloq. Gözəl şəhərdir, amma tarixi bir şəhərdir. Yəni 2 gün, ən çoxu 2 gün, hətta 1 gün belə yetər olar gəzib-qutarmağa. Tarixi yerlərini gəzəcəksiz, bir restorana gedib bir yeməyi yeyəcəksiz, yeyəcəksiz. Yərgünüz, əgər Yunanistanə gedirsinizsə, dermatoloq mehriban xanım Yunanstanı gedirsinizsə məmləklə görərdim adalarına gedəsiz. Krit adaları, Santorini, Dimikon adası, mətte Yunan adaları da belə deyək, oralara gedəsiz. Ona daha çox maraq olub. Nəinki Afina tarixə sevirsinizsə Afinada 1 gün çəkin keçirə bilərsən, amma mən məsləhət görərdim ki, digər, yəni 7 gün, 8 gün Afinada qalmağa ehtiyac yoxdur. Clark Ə, mən YouTube kanalımda atacağım. Yəni direktdə yazmayacağım. YouTube kanalım mümkünsə bax profilimdə YouTube kanalım var. YouTube kanalım görsənib orada. Girsəz, abunə olsaq əla olar. Ordan bax yəni bu videoya tezən yenidən də baxa bilərsiniz və altda bütün saytların adlarını yazacağım. Çünki mən bu saytların adlarını bir-bir hamıya yazsam direktdə bu yəni mənə elə bu vaxtım olmayacaq. Ona görə YouTube kanalına girin, aşağıda görsənəcək bütün bütün saytların adlarını yazacağım. Teymur Bey, danı yəni save elib YouTube kanalına atacam. YouTube kanalından baxa bilərsiz. Ə Dən Məstənova bu canlıını mən burada save eləyəcəm, YouTube kanalına atacam. Yəni Instagramda saxlamayacam, YouTube kanalına atacam. Orda baxa bilərsiz yenə. İndoneziyaya getmək üçün İrandan da gedə bilərsiz. Eee, Bakıdan da gedə bilərsiz. Yəni ki elə belə deyim də, bizə yaxın ən yaxın ölkə İrandır. İrandan gedə bilərsiz demə. Digər ölkələrə getmək də ki burdan İndoneziyaya belə deyək, Baliyə gedirsinizsə, gəl Jakartaya getmirsinizsə, Baliyə gedirsinizsə, Baliyə eee belə deyim, Məndə deyim saatlardan istifadə etsəsə 1 var Türcə üzərindən getmək, İstanbula gedib getmək bir var. Dohadan getmək, yəni Qətərdən, Qatar ölkəsindən 1 var Dubaydan getmək. Bir də Moskvadan. Bunların ən ucuz variantı Dubay variantıdır. Yəni Çerez Dubay getmək. Budan Bakı Dubay, Dubay Bali, Bakı Dubay, Dubay Jakarta. Yəni ən ucuz variant mənində qədər mən Balidə 3 dəfə olmuşam. Jakarta, Jakarta da bir dəfə olmuşam. Yəni mən həmişə bu variantdan istifadə etmişəm. Yəni Dubaydan getmişəm. Ən ucuz variant budur. 25 manatı 5 gün qaza bilərsiz Əliyeva yazıb. Qaza bilərsiz əgər Qutaistdan getsəzsiz, hosteldə qalsaz, iqtisadi nəqliyyatdan istifadə etsəzsiz, ən azı 3 ölkəni mən rahat deyə bilərəm ki, qaza bilərsiz. Ən azı. İndi şəhər olaraq desəm 3 şəhəri qaza bilərsiz də 3 ölkənin 3 şəhərini. Bir əgər belə deyim, bir ölkədən 2 şəhəri gəzmək istəsəzsiz, 4-5 şəhər rahat qaza bilərsiz, rahat. Azərbaycanda Kutaisi-yə belə gedə bilərsiniz. Bax mən, yəni mən bir dəfə getmişəm, onu deyim. Burdan gedirsiniz, qatarla gedirsiniz. Yəni axşam bizdə axşam olur da qatarlar. Axşam qatarda minirsiniz, düşürsüz Tbilisi-də. Bir gün Tbilisi-də qalırsınız. Kutaisi-dən uçan Avropa, onu da deyim, qeyd eləyim, bu yaddan çıxmasın. Kutaisi-dən Avropaya gedən Vizel hava yolu şirkəti səhərlər işləyir. Səhər 5, 6, 7 bu, bu aralarda uçur. Ona görə ən azı saat 4-də, 3-də orada olmaq lazımdır. Gecə 3-də, 4-də 3-də təxminən orada olmaq lazımdır ki, saat 6-da olan TR çatasız. İkinci lokus şirkəti olduğu üçün, aşağı bu cari hava yolu şirkəti olduğu üçün onlar çəkin istəyəcəyisdən erkən çəkin. Yəni hava, hava limanından azı 2 saat əvvəl olmamalmalıdır bir sözlə. Ona görə nə yəni, saat saat 6:00-a gəlib buradan hesablayın da təxmin. Əgər özünüz öz maşınınızla gedəcəksinizsə, taksim ilə nə bilim saat axşam saat 4-5-dən 6-dan çıxmaq lazımdır ki, siz Qırmızı Körpüyə çatasınız, Qırmızı Körpüdən də Qutaisiyə gedəsiz. Yəni təxminən belə. Amma ikinci variant, mən bu variantna çox üstün tuturam. Mən Qətər ilə getmişəm Tiflisiyə. Tiflisin bir gün gəzmişəm, axşam oradan. Saat, bilim, çıxmışam oradan. Gedə saat bilmirəm, 10-da, 11-də çıxmışam, Qutaisiyə çatmışam taksi ilə 104 nə bir taksidən 70i Qutaisi dəcad 3 də üçün yarısı çatmışam Qutaisiyə. Yəni çəkin eləmişəm. Saat 6-da da uçmuşam Avropaya və belə bu variant da var. bi təsə düşdüm cənnət 3 günlük tatil. Yəni siz necə yer sevirsiniz? Təbiət təbiət bir belə deyim də, yəni heyvana tələmi və ya nə bilsən təbiəti çox olan, bol olan, dənizli, dənizli bir yer istəyirsiniz yoxsa şəhər tipli bir yer istəyirsiniz? Tax kimi, Dubay kimi. Yəni onu mən bilmirəm axı. Siz mənə birbaşa yazın, mən sizə cavablayım. Maldivdə çöldə necə qalacaqsınız? Yəni Maldivlərə Maldivlər adalardan ibarət olan bir dövlətdir. Yəni ki, Maldivlərdə ə, mali şəhəri var. Yəni paytaxta düşürsüz orda, paytaxtda orda taksi yoxdur. Orda katerlərdən ancaq, kiçik belə qayıqlardır. Onlar sizi müxtəlif adalara aparırlar. Yəni, o da taksi deyilən bir şey yoxdur. Ona görə, yəni adalardan ibarət olan bir dövlətdir. Orda yəni hər adada, adada da bir dəran, iki tənə və ya otel də bir çoxunda bir yer otel olur. Bir otel şəbəkəsi götürür, həmin adanı öz otelinini tikir və belə deyim də turistləri qəbul edir. Və ya bir az böyük tutsa da 2 dənə, 3 dənə otel yədəşirsə, 3 dənə otel orada olur. Yəni ki, adalardan ibarət olan bir dövlətdir. Orada çöldə qalma şansınız belə yoxdur. Yəni harda qalacaqsa, orada çöldə. Orada manidir kimi bir yerə gedib çöldə qalmaq da bir az, yəni belə deyim də düz deyil də. travellərə necə getmək məsələsi yaxşıdır. Yəni nə mənanə ilə necə getmək məsələsi yaxşıdır? Bunu birəsə sualı birəsə anlamadı. Hansı travellə məsləhət verirəm? Bizim travellə məsləhət görürəm. Harasa getmək istəyirsiniz, bir də bizə müraciət eləyin. Uzaqdırsa, yəni 1000 manata xər gedə bilərəm deyirsiz. Ümumiyyətlə, əgər məsafə uzaqdırsa, onu bilin ki, sizin çox pulunuz çıxacaq təyyariyə. Təyyariyət çox pul çıxdığı üçün sizə sərf eləmir. 1000 manata getmək olar. Məsələn, əgər Qutaya istiqamətdə gedərsə, yəni bu Avropa ölkəsinə getmək olar və yaxud bizdən viza istəməyən bəzi Avropa ölkələri var. O da ki, Monteneqrodur. Albaniya bizdən viza istənmir. Bosniya bizdən viza istənmir. Serbiya da bizdən viza istəmir. Bu, bu ölkələrə gedə bilərsiz. Avropa ölkəsi istəyirsiz sizə əgər. Şengen Şengene daxil olmayan ölkələrdir bunlar. Və ya əgər Şengen vizanız varsa, istənilən ölkəsinə gedə bilərsiniz. 1000 manat, yəni ki, qədər bahadır. Yəni ən azı 1-1 belə deyim də, iki ölkə gedə bilərsiniz 1000 manatla. Əgər Qutay ilə gedəcəksiz sizə və 3 ay əvvəldən biletlərə əlacaqsınızdır. İsrafı bel hostellərdə də tamam əsla bilmirəm. Niyə? Mən, mən çox gözəl hostellərdə qalmışam. Yəni heç bir oteldən heç bir fərqi olmayıb. Ona görə, yəni otellə pul xərcləməkdənsə mən hostel-hostellərdə qalmağı daha üstün tuturam. Avropada, yəni əsasən Ə, amil amil deyəsən. Amil ə, yəni sənin onun yanına getməyin problem deyil, amma o sənə nəsə dəvətnəmə göndərsə və ya sən qeyd eləsən ki, mən onun yanına gedirəm, o problem də artıq. Yəni sən rahat gedə bilərsən Amerikaya, amma onun adını qeyd eləmə. Ged, orada onunla görüş, yəni gəz, gəz onunla, amma rahat dostunla da, yəni. Amma ə, burada qeyd eləmək ki, sən o adamı tanıyırsan. Və ya o sənə dəvətnəmə göndərsin və ya tənası bir sənəd göndərsin, o da məsləhət deyil. İngiltərə getmək necə rahat ola bilər? E, Dəyiyim kimi Qutaistən də gedə bilərsiz. Mən İngiltərə video'm var. İstəsəniz İngiltərə, yəni London video'm var. İstəsəniz YouTube kanalıma girib baxın. Music Music ə, yazıb 87 Music 87. Yəni istəsəniz oradan tam baxa bilərsiniz. Əgər sualınız olsa, yəni orada çox ətraflı məlumat vermişəm hər bir şey haqqında. Avia biletdir, gediləcək yerlərdir. Yəni harda qalmışam, hosteldə qalmışam, çox, çox gözəl hosteldə qalmışam. O, ona haqqında da məlumat vermişəm, qidalanma haqqında məlumat vermişəm, viza, viza tənzimləntləri lazım, doğma haqqında məlumat vermişəm. Yəni girib baxa bilərsiniz. Əgər sualınız olsa, mənə birbaşa yazacaqsınız sonra. Xüsusənəm, canam, canam deyib, bu vaxt danışdım artıq. Xarici səyahətlərdə ucuz biletləri 2 saytdan. Skyscanner.net sky, adəssiz nə qədər ruh. Bu videomu YouTube kanalına yerləşdirəcəm, YouTube kanalımda olacaq və ə, YouTube kanalımın altında bu saytların adlarını yazacağam. Həmin saytlardan girib istifadə edə bilərsiz. İstifadə etmədi qaydasında artıq mən danışdığım videonun əvvəlindən, yəni bu canlının əvvəlində danışdım. İstəsəz YouTube kanalımda bir də girib baxarsınız və oradan istifadə edə bilərsiniz. Sualınız olsa mənə birbaşa yazacaqsınız əgər. Asiya ölkəsinə Qutaisi ilə getmək yox, məsələ deyil. Çünki onda orada biletlər bəzən bizdən də bahalı olur. Ümumiyyətlə Qutaisi mənim bildiyimə görə ancaq Avropa üçün işləyir. E, yəni digər yerlərə bil görməmişəm, istifadə eləməmişəm. Məlil, kim yazıb bunu? Əsmer Məmmədov. Əsmer Əsmerxan bəy, yaxşı sualdır. Yəni Qutaisidən yox getməyə məsələ deyil. Asiya ölkələrinə məsələ getməyə İrandan, yəni Tehran'dan ya da Azərbaycanın özündən. Çünki digər ölkələr hamısı bahalı. Rəfiq bəy, sual vermək istəsən, sualınızı gəlməmişəm. Yox, orada içəridə e, Nuşravan bəy, e, yəni hər hansı bir ölkəyə gedəndə Avropa ölkəsinə gedirsinizsə Avrodan istifadə edin. Çünki orada beynəlxalq, e, elə deyim də, özdərlə arasında ancaq Avrodan istifadə eləməyə bilirsə. Başqa elə bir şey yoxdur orada. Elə bir valyuta yoxdur ə bəzi şəbəz bəzi şəhərlərdə bəzi ölkələr var ki, onların öz valyotaları var. Onlarla onlardan istifadə edirsiniz. Məsələn, Çexiyanın öz valyutasıdır, Macaristanın öz valyutasıdır. Onlardan istifadə edə bilərsiniz. Amma çox ölkələrində İspaniyada, Portuqaliyada, nə bilim İtaliyada, Almaniyada burda avro təsiss. Avrodan istifadə edirsiniz. Yəni Amerika xarici ölkələri gedirsinizsə, bəlkə ki, əgər Hindistana gedirsinizsə, burdan dolları aparıb orada Hindistan puluna, rupiyə dəyişirsiniz. Yəni onlar mağazalarında dollar qəbul etmirlər. Sənəcə burdan dollara qalmaq məsləhətdir ki, orada dəvə dəyişə bilərsiniz. Yəni hər bir ölkənin özünün, yəni Avropadan çıxma şərtindən də de, belə deyim, hər bir ölkənin özünün ıı, pul vahidi var. Yəni aeroportda düşəndə aeroportda çox pul dəyişməyin məsləhət görməzdim. Çox az miqdarda pul dəyişin. Şəhər çərçivəsində dəyişin pulu. Çünki aeroportda dəyişilən pulun pul çox ucuzda dəyişilir sizə mən bunu məsləhətlə də verim. Yəni buna da mən məsləhət görərdim ki, məsəl üçün təsəvvür edin, hər hansı bir ölkəyə getmisiniz, Hindistana getmisiniz. Aeroportda çox pul dəyişməyin. 30 dollar, 40 dollar dəyişin. Cibinizdə, yəni təsəvvür edin, Hindistana getmisinizsə rupi olsun. Amma çox məsələn 300 dollar, 5 dollar aparmısınız, hamısını orada aeroportda dəyişməyin. Şəhər çərçivəsində dəyişin, orada da kurs da yüksəkdir. Cənabıka Ayşa, Ayşa xanım, Cənubi Koreya danışın. Cənubi Koreyada ən gözəl yerlər, Cənubi Koreya haqqında mən video paylaşmışam artıq. Seoul haqqında YouTube kanalımda var, oradan girib baxa bilərsiniz. Cənubi Koreya gedəcəksizsə, çünki o YouTube-da hər şey hər şey danışmışam da, burada nə danışım onu bilmirəm. E, Yeməklərini çox da sevmədim, amma çox-çox gözəl şəhərdir. İnsanları çox-çox mədənidir, çox belə Mən çox xoşuma gəldi, yəni həddən artıq xoşuma gəldi. Şəhər olaraq Seuldur, Busandır və Jeju adasıdır. Yəni buralara getmə məsələsi görərdim. Mən belə, yəni qalan ancaq videoma YouTube-dan baxın. Nəsə bir sualınız olsa, birbaşa yaza bilərsiniz, cavablandıraram. Tarixi cənnət, cənnətin zərat olmasını istəyirsinizsə, tarixi yer istəyirsinizsə, əgər 3 günlük məsələn Afin ola bilər, Roma ola bilər. Ə, Misir ola bilər, Qahirə şəhəri, Luksor şəhəri ola bilər. İordaniyanın Petra şəhəri ola bilər, tarixi ilə sevirsinizsə əgər. Marrakesh ola bilər, Kasablanka şəhəri məsəl üçün. Avropada dollar sərf eləmir. Yox, dollar qəbulmurlar, çox sərf eləmir. Yəni orada dollar qəbul etmirlər ondan mağazalar. Yəni mən məsləhət gördüm ki, Avropaya gedirsinizsə burada evro aparın, dəyişin. Yəni də siz yevro aparıb burdan götürün, yəni yevro alın, yevro aparıb istifadə edin. Çünki Avropada dollar qəbul eləmir. Azərbaycanın hansı kartı beynəlxalq kart işləyir? Kapital Bankın kartı işləyir. Yəni mən bunlardan istifadə edirəm, ikisindən istifadə edirəm. Bunların ikisi də işləyir. Sadəcə MasterCard var, bir də Visa kart var. Bir o dediyim kimi MasterCard-dan daha çox, əgər kartla alış-veriş edəcəksiniz, daha çox pulçuq, nəinki Çox düzğüdür, çox da böyük bir şey deyil, amma vizakartdan az çıxır. Yəni xarici ölkələrə gedəndə vizakartdan istifadə davam məsləhətdir. Kənd yer çox şey, gözəl şey, gözəl yerdir. Kənddə Fəlilov yazılıb. Kənd çox gözəl yerdir əslində. Sərtlərin adlarını mən YouTube kanalımda paylaşacağam. Artıq 1 dəqiqə qalıb. 1 dəqiqədən sonra e, sona çənəcək. YouTube kanalımda paylaşacağam. YouTube kanalıma abunə olun. Orda mən bütün ölkələr haqqında məlumatlar verəcəm. E, bu e, periodik olaraq canlılar açacam. Yəni e, məlumat xarakterli canlılar. Bütün o canlılarda hamısında e, YouTube-a yerləşdirəcəm. Hələlik artıq 1 dəqiqə qalıb. 1 dəqiqə yəqin ki sonra sönəcək. Əgər suallarınız varsa, mən bir də 1 saat də açım. Əgər suallarınız varsa artıq 26 saniyə qalıb. İ e, 20 saniyə. 20 saniyə sonra mən e, videonu save eləyəcəm və saxlamağım edəcəm, YouTube-a atacağam. Sonra dərsə atacağam YouTube-a. Əgər suallarınız varsa, mən 1 saatdan sonra açacağam. Yəni bir azdan sonra yenə canlı atacəm. Suallarınızı verərsiz. Çox qorxudan olsa, yəni qalacam, e, cavablar cavablayacam suallarınızı.